Salamlayıram hər kəsi bir daha. Bugün mən sizə maraqlı bir şəxsiyyət haqqında danışacağam. Bəlkə də çoxlarınız heç onun adını belə eşitməmisiniz. Bu Seyid Yahya Bakuvi və yaxud da köhnə mənbələrdə yazıldığı kimi Seyid Yahya Badıkubeyim. Seyid Yahya Bakuvi Azərbaycanlı alim, filosof olmuşdur. O bir çox elmin sahələrində müxtəlif əsərlər yaratmış və ömrünün 40 ilini bu sarayda keçirmişdir. Hazırda Şirvanşahlar Sarayında Seyid Yahya Bakuvi türbəsinin qabağındayam. Seyid Yahya Bakuvi Şamaxıdan da olmuş uşaqlıq gənclik illərini orada keçirmişdir. Daha sonradan isə şahın da istəyi ilə o saraya gəlib yaşamışdır. Ömrünün 40 ilini bu sarayda keçirmiş, şahın övladlarının tərbiyəçisi, müəllimi olmuşdur. Onun yaratdığı əsas cərəyanlardan biri xəlvətlik cərəyanı. Deyilənlərə görə o xəlvətlik cərəyanın ikinci qurucusu olmuşdur. Seyid Yahya Bakuvinin əsərləri dünyanın bir çox ölkələrində kitabxanalarda qorunmaqdadır hal-hazırda. Bunlardan ən əsası da İstanbul Universitetinin kitabxanasıdır ki, orada onun əsərləri daha yaxşı tətbiq edilmir. Çünki saray müxtəlif zamanlarda talanlara məruz qalmışdır və saray kitabxanası Osmanlılar, Ruslar və digər xalqların nümayəndələri tərəfindən talan edildiyi üçün əsərlər də bir çox ölkələrə aparılmışdır. Seyid Yahya Bakuvi çox hörmətli bir şəxs olmuşdur və şahın əmri ilə Xəlilullahın, yəni birinci İbrahim Dərbəndinin əmri ilə onun üçün sarayda xüsusi türbə inşa etmişlər. Və üstünə görsəniz bunun bu türbənin damı Bakı Abşeron Memarlıq Məktəbindən xas deyil, ümumən İslam aləminə xas olmayan bir formadadır. Məsələn, digər tərəflərdə gördüyünüz və yaxud da ki, burada Şah məscidinin minarəsində gördüyünüz kimi onların damı dairəvi, yarım dairəvi formada olmalı. Lakin bunun üstü prizma şəklindədir. Bu da onun hörmətdən irəli gəlir. Çünki o dövründə çox hörmətli şəxs olduğundan Şah əmr edir ki, Xəlilullah əmr edir ki, öləndə sırf onun türbəsinin damını onun papağının formasına uyğun olaraq düzəltsinlər. Bu türbənin içərisidir. Seyyid Yahya Bakuvi 15-ci əsrdə yaşanmışdır dediyim kimi. Təxminən 1420-ci illərdə o Bakıya gəlmişdir. Çünki o dövrdə artıq Şirvanşahlar dövlətinin paytaxtı Şamax şəhəri yox, Bakı şəhəri idi. O bu sarayda dediyim kimi uzun illər yaşamış, elə burada da dəfn edilmişdir. 1400 araşdırmalara görə təxminən 1464-cü ildə o bu sarayda vəfat etmiş və şahın əmri ilə elə saraydaca türbənin altında dəfn edilmişdir. Qaranlıqdır hal-hazırda. Çox təəssüflər olsun ki, göstərə bilmirəm. Mən necə tutsam siz onun məzarını görərsiniz. Təxminən bax görürsünüz burada daş bir damcı işıq düşən yox o yer deyil. Xeyr, təəssüf ki görünmür onun məzar daşı. Bax burada yəni o siz türbəyə gəlsəniz xüsusi olaraq aşağıya düşən yer görəcəksiniz və buradan çox xoş bir qoxu gəlir və bu qoxu heç vaxt da tükənmir. Ondan sonra isə onun şəxsi həyatı haqqında çox böyük bir məlumatları yoxdur. Təxminən 3 oğlu olduğu bilinir və oğullarından böyüyü Fətullah ondan sonra şeyx olmuş və bu təriqəti davam elətdirmişdir. Ərəb və Fars dillərini çox gözəl bilən Seyid Yahya Bakuvi xəlvətlik təliminin bir çox müddəalarını yazılı hala salmışdır və onların bir növ dini kitabı olan əsas müddəalarını toplanan Virdü Səttar da onun əsərlərindəndir. Seyid Yahya Bakuvinin yubileyi 2013-cü ili UNESCO-nun Baş Assambleyası tərəfindən onun 550 illik yubileyinin dünya səviyyəsində keçirilməsinə qərar verilmişdir.